Kenwood-un bu əlçəkəni həm peşəkar sahədə, həm də evdə istifadə üçün mükəmməl seçimdir. 1600 watt gücündə mühərriki sayəsində 1 dəqiqədə 2 kilograma qədər əti tez və rahat şəkildə çəkə bilərsən. Paslanmayan poladdan hazırlanan dayanıqlı və iti bıçaqların köməyi ilə hər dəfə mükəmməl nəticə əldə edəcəksən. Müxtəlif növ yeməklər hazırlamaq üçün 3 fərqli diametrli disk mövcuddur. 4 rəndə başlığı ilə təamları müxtəlif ölçülərdə xırdalamaq mümkündür. Bundan əlavə ev şəraitində kalbasa, sosis və kəbbə hazırlamaq üçün ayrı başlıqlar da var. Böyük metal lövhəyə sahib olması proses ərzində işini xeyli asanlaşdıracaq. Bütün əti bir dəfəlik lövhənin üzərinə yığıb, işinə ara vermədən davam edə biləcəksən. Reverse düyməsinin köməyi ilə tıxanma hallarında cihazı asanlıqla təmizləyə və işinə davam edə bilərsən. Əlavə aksesuarlarını cihazın içində saxlamaq üçün xüsusi bölmə mövcuddur. Beləliklə, həm görüntü kirliliyi yaranmayacaq, həm də yerə qənaət etmiş olacaqsan. Kenwood-la vaxtına qənaət et və dadlı yeməkləri asanlıqla hazırla. Vaxt itirmə, eləncə sifariş et.